Cənab Prezident, Ali Başkomandan bu video çəkiliş eləyib. Sizdən xahiş eləyirik ki, Ağdaş rayon icra başçısı Orxan Hüseynzadə, Firdevsi Məmmədov, Heysəvər Hacıyev bu şəhid plakatının üstündə bayraqlar uğrandığı halda iddia eləyirlər ki, bayraqları təzələmək üçün çıxartdırıblar. Bayraqları vəhşicəsinə sökərkən, bax bu şəhid plakatının önündə bax bu aynanı çatladıblar. Kimə müraciət eləsək də heç bir tədbir görülmür. Bu şəhid plakatının üzərində ayna bərpa olunmur. Bayraqlar uğranandan sonra Heysəvər Hacıyev göndərdirdi bu bayrağı bura ki, güya ki uç hazırlıqdır. Böyle həmən günü bayraqları sökəndə bax şu möhkəm vəhşicəsinə söküblər, bax bu pəncərə qırılıbdır. Bunun şüşəsi polisə bildirsək də icra başçısı Orxan Hüseynzadə, Firdevsi Məmmədovun yanında olsaq belə heç bir köməklik göstərmir. Xahiş edirik bu barədə bizə bir köməklik göstərilməsində göstəriş verəsiniz və şəhid plakatının önündə bu bulaq məktəb direktoru tərəfindən ayağının altı su idarəsinə yazılan ərizədə göstərilir ki, bulaqdan axan su məktəb direktoru Hacıyev Ayselin ayağının altını batırır. Buna görə də su idarəsinə ərizə ilə müraciət edərək bu bulağı bağladıblar. Bu video çəkilişlə sizdən xahiş edirik, bizə köməklik göstərəsiniz. İcra başçısı Orxan Hüseynzadə, Firdevsi Məmmədova və Ləki qəsəbə icra nümayəndəsi Heysəvər Hacıyevə bu şəhid plakatının önündə bulağın bir də şəhid plakatının üzərində bayraqları sökərkən, vəhşicəsinə sökərkən üst şüşəsi qırılıb, onun da bərpa olunmasını göstəriş verəsiniz.